Hər vaxtınız xeyir olsun əziz dostlar, hörmətli izləyicilər. Xırdalandayıq, mərkəzdə, düz parkın yanında, parkla üzbəüz olan binalarda kupçalı mənzildir, onu da qeyd eləyək. Belə bir 3 otaqlı mənzilimiz çıxıb satışa. Koridor hissəsindən başladıq çəkilişimizə. Sirtməli o şkafı da gördünüz. Hamamı ayaq yolsu ayrı-ayrılıqdadır. Gəlin baxın, yəni ki, qiymət də ki, belə deyək də 90 kvadrat start qiymətlə çıxıb 149 min manatla çıxıb satışa. Qiyməti biz qoymuruq, hörmətli izləyicilər. Yəni kommentariyalarda çox adam yazır, bahadır, elədir. Nə bilim, indi ev sahibi deyib ki, bu qiymətə satıram. İndi gələrsiniz, yəqin ki, real alıcıya yerində endirim də olacaq. Bura qonaq otağıdır. Təmiri qəşəngdir, təmirinə söz yox. Kupçada əldədir, qeydiyyatda da heç kimi yoxdur. Yəni belə deyək də, Xırdalanında elə mənzillər olur ki, adam utanır təqdim eləməyə, amma neyni baxırsan ki, elə gəlib alırlar da, elə deyilən qiymətə alanlar da var. Yəni o bizlik deyil. Kombinin gördünüz aksesuarları da quraşdırılıbdır. Bura mətbəxdir, mətbəx hissəsidir, mətbəx mebeli də quraşdırılıbdır. Balaca bir eyvanı da var. Keçək eyvanı da göstərək sizə. Bax belə bir eyvanı var. Tam yaşayışlı binadır. 13 mərtəbəli binanın da 11-ci mərtəbəsində yerləşir bu mənzilimiz. Gəlin baxın, əlaqə nömrəsi profildədir. Zəng eləyin, yəni satışda hər qiymətə evlərimiz var, onu da deyək. Yəni ki, cürbəcür qiymətlərə var. Kupçalı da var, kupçasız da var. Yeni tikili, köhnə tikili binalarda da var. Bura bir yataq otağıdır, hörmətli izləyicilər. Burada perecelk eləyiblər də, elə bir 2 otağı, 3 otaq eləyiblər. Əlaqə nömrəsi profildədir. Gəlin baxın, kim alsa Allah xeyrin versin.